İsrail tankları Qəzanın cənubundakı Rafah şəhərinə doğru irəliləyib. Bu arədə Reuters məlumat verir. Bildirilir ki, İsrail ordusu anklavda quru qoşunlarının müşayiəti ilə əməliyyatlara davam edir. Sahildə yerləşən Əl-Qariyə qəsəbəsində də terror hədəfləri vurulub. Bu barədə isə İsrail ordusuna məlumat verilib. Qeyd olunur ki, qoşunlar hər iki bölgədə dəqiq kəşfiyyata əsaslanan əməliyyatlar aparıb və yaxın döyüşlər zamanı terrorçular məhv edilib. Həmçinin bildirilib ki, hərbçilər Qəzanın mərkəzində də əməliyyatları davam etdirirlər. O da vurgulanır ki, əməliyyatdan əvvəl Rəfaha sığınan əhalinin əksəriyyəti şimala sığınıb. Bu arada Nüseyrət qaçqın düşərgəsi növbəti dəfə ard-arda hücuma məruz qalıb. Bunu isə Əl-Cəzirə bildirib. Qeyd olunur ki, bir müddət əvvəl Rəfahdan köçmüş sakinlərin məskunlaşdığı evlərin bombalanması nəticəsində 17 nəfər həlak olub. Birinci hücum zamanı aralarında qadınlar və uşaqlar da olmaqla 10 nəfər həlak olub. Çox sayda sakin yaralanıb. Dağıntılar altında qalanlar var. İkinci hücum bundan bir saat sonra qeydə alınıb. İlkin Əli, Astəvə Xəbər.